Sağ olun uşaqlar. Bu günlər sizə biz səhifənin bir funksiyası haqqında danışacağam. xaricidil.com səhifəsinin. Bu birisi səhifə mənimdə səhifədə listening bölməsi açılıbdır. Menüyə listening bölməsi əlavə etmişəm. Səhifə yüklənsə baxacaq. Baxın, listening bölməsi vardır səhifənin menü hissəsində. Bu listening bölməsində bu illərə Dövlət İmtihan Mərkəzi uşaqlara listening imtihanı keçirəcək və orada sizə 6 sual verəcək. Düzdür, 6 sualın 3-ü test, 3-ü yazılı şəkildə olacaq. Mən burada sizə bu listeninglərə kömək olsun deyən model testlər hazırlamışam uşaqlar. Bu model testlərə girib baxa bilərsiniz. Bunların bu listening testlər Dövlət İmtihan Mərkəzinin testlərinə bənzəyən şəkildə hazırlamışam. Təxminən belə olacaq. Şuraya baxın. Girirsiniz və buradan bəzən soruşurlar. Həsən müəllim, girir testləri görürük, amma listeningi necə eləyək, qulaq asaq. Burada listeningə qulaq asmaq üçün bu üç bucağa sıxmanız yetərlidir. Baxın, bu üç bucağa sıxsanız dinləmə gələcəkdir sizə. Amma indi eşitmirsiniz, çünki mən qulaqlığa taxmışam. Qulaqlıq taxanda kompüterdən səs gəlmir. Daha sonra uşaqlar, baxın. Daha sonra ad, familiya avızı yazırsınız bura. Yenə bəzən soruşanlar olur, necə başlayaq. Ad, familiya avızı bura yazdıqdan sonra next-də sıxırsınız, başlayırsınız. Baxın, tekstə qulaq asırsınız. Daha sonra bunlara uyğun testlərini həll edildikdən sonra yenə tekstə Next-də sıxırsınız və Submit düyməsinə sıxdığınızda imtihan nəticənizi sizə göstərəcək. Göstərim sizə, baxın. 6 sualdan 0 cavab verdim. Sonra nə oldu? Sonra bizə aşağıda doğru cavabları sizə vermişəm uşaqlar. Baxın, answer provided sizin verdiyiniz cavab, correct answer, doğru cavab. Bunları belə bu şəkildə yazmışam. Daha sonra isə uşaqlar, cavablar bitdikdən sonra, 6 sualın cavabı bitdikdən sonra sizə mətnin tam hissəsini sizə verəcəm. Yəni, burada söhbət nədən gedir? Sırası ilə burada alt-alta yazılıb. Yəni, ona da girib qulaq asa bilərsiniz. Bəzən sözləri tutmasaz, sözləri tutmayanlar üçün buyurun, buradan sözlərə baxa bilərsiniz, deyirəm uşaqlar. Və bu səhifəni işlədin. İnşallah yaxşı olacaq imtihan nəticəniz üçün köməyi dəyəcəyinə inanıram. Çünki dünənlərdə mən Dövlət İmtihan Mərkəzinin paylaşdığı listeninglərə qulaq astım. Yəni, nümunə listeninglərəri. Birə-bir eynidir, yəni, çox da çətin fərqi yox idi. Sadəcə, mətnin fərqliliyi fərqli idi. Mətnin mövzusu fərqli idi, amma sürəti eyni idi danışığının. Danışanın sürəti eyni idi, yəni, nitkinin sürəti eynidir. Təxminən, yəni, deyək ki, 90% üst-üstə düşdü bizim, yəni, mənim hazırlandığım listeninglər sizin üçün və Dövlət İmtihanının verdiyi, sizə verəcəyi imtihandan üst-üstə düşür. Bu suallar uşaqlar, bu səhifəni öz WhatsApp statusunuzda paylaşmağı unutmuşsunuz, Facebookda paylaşmağı unutmuşsunuz. Bunun üçün sizə burada qısa yolları da qoymuşam, baxın. Siz bu səhifəni mən hazırlamışam. O qədər də asan iş olmayıb həqiqətən. Buradan vurursunuz, WhatsApp-a paylaya bilərsiniz, Facebook-da paylaşa bilərsiniz. Amma çoxunuz telefonla izlədiyinizə görə telefonda altda olacaq bu işarə, bu paylaşmaq işarəsi altda olur. WhatsApp-a sıxıb, WhatsApp statusa qoysanız, digər insanlar da görsünlər, digər insanlar da istifadə edə bilsinlər. Bu sadəcə nə qədər çox insan istifadə eləsə, biri o qədər yaxşı olar, çünki elə fikirləşən. Sağ olun, uğurlar.